Təəssüratlar çox müsbətdir. Hacıqabul rayonunda gördüyümüz işlərin nəticələrini görürük. Vaxtilə qəbul edilmiş və uğurla icra edilən regional sosial-iqtisadi inkişaf proqramı uğurla icra edilir və bu proqram çərçivəsində o cümlədən Hacıqabul rayonunda böyük işlər görülmüşdür. Bütün ölkə üzrə böyük işlər görülmüşdür və Hacıqabulda bu işlər artıq son mərhələdədir. Deyə bilərəm ki, infrastruktur layihələrinə gəldikdə Hacıqabulda qazlaşmanın səviyyəsi 100% çatıbdır. Yəni, tam rayon qazlaşdırılıb, elektrik enerjisi ilə təchizat xeyli yaxşılaşıb və bugün yeni yarımstansiyanın açılışı da bunu göstərir. Tələbat artır çünki. İçməli su layihəsi hələ 2013-cü ildə icra edilmişdir və Hacıqabul şəhəri içməli su ilə təmin edildi. Kənd yollarının çəkilişinə gəldikdə isə kənd yollarının 75% yenidən çəkilib. Eyni zamanda bir çox sosial layihələr rayonda icra edilmişdir. Xəstəxana, mədəniyyət obyektləri, 22 məktəb tikilib və əsaslı şəkildə təmir edilib. Yəni, bütün bunlar gözəl bir şərait yaradıb insanlar üçün, insanların yaşayış səviyyəsi yaxşılaşıb. Biznes üçün şərait yaxşılaşıb və bütövlükdə bugün açılışda iştirak etdiyim obyektlər rayonun gələcək iqtisadi potensialını böyük dərəcədə gücləndirəcəkdir. Cənab Prezident, bugün siz iki aqroparkın fəaliyyətində tanış oldunuz. Ümumiyyətlə, aqroparkların fəaliyyətini necə qiymətləndirirsiniz? Neft sektorunun inkişafında onu da necə dəyərləndirirsiniz? Bu, əlbəttə ki, Azərbaycanda kənd təsərrüfatı sahəsində aparılan islahatların tərkib hissəsidir. Böyük aqroparkların yaradılmasının əsas məqsədi ərzaq təhlükəsizliyini təmin etməkdir. Təbii ki, eyni zamanda kiçik fermer təsərrüfatlarının inkişafı ilə bağlı əməli praktiki işlər görülür və bu iki istiqamət üzrə kənd təsərrüfatı inkişaf edir. Aqroparkların üstünlüyü ondan ibarətdir ki, burada daha bol məhsul yetişdirilir və məhsuldarlıq da daha yüksəkdir. Bu təbiidir, çünki ən müasir agrotexniki tədbirlər burada tətbiq olunur və Hacıqabul rayonu əhali baxımından o qədər də böyük rayon deyil. 77 min əhalisi var, ancaq burada iki böyük aqropark fəaliyyət göstərir və yüzlərlə yerli sakin bu aqroparklarda işlə təmin edilibdir. Məsəl üçün, torpağın münbitliyi baxımından Hacıqabul ölkəmizin ən qabaqçıl rayonu deyil. Torpağın keyfiyyəti digər rayonlarla müqayisədə daha aşağıdır. Ancaq buna baxmayaraq, məhz Hacıqabulda bu aqroparkların yaradılması bizim siyasətimizin deməli, uğurlu olmasından xəbər verir. Çünki ən ağır yerlərindən biri də Hacıqabuldur. Və mənə bugün hər iki aqroparkda verilən məlumata görə suvarılan sahələrdə, amma böyük minlərlə hektar burada pivot altındadır, burada taxılçılıqda məhsuldarlıq hektardan 60 sentlərdir. Yəni 6 ton. Müqayisə üçün deyə bilərəm ki, Hacıqabul rayonunda məhsuldarlıq 30 sentnirdir hektardan, ölkə üzrədə haradasa 30 sentnirdir bir qədər çox. Ancaq fermer təsərrüfatlarında, iri fermer təsərrüfatlarında məhsuldarlıq 60 sentnir, iki dəfə çox. Və əgər bu yanaşma bizim bütün böyük təsərrüfatlarımızda və eyni zamanda kiçik fermer təsərrüfatlarında tətbiq olunarsa, onda biz ərzaq təhlükəsizliyi məsələləri ilə bağlı işlərimizi tamamlamış olacaq. Və eyni zamanda digər məhsullar da burada yetişdirilir. Bu təsərrüfatda, bu aqroparkda eyni zamanda heyvandarlıq da inkişaf edir. 2000 baş cins inək gətirilibdir və onların sayı getdikcə 5000-ə çatacaq. Burada sağılan süd, kürdəmir, burada yaxınlıqda yerləşən süd zavodunda göndərilir və beləliklə südlə daxili təminat daha yüksək faizlərə çatacaq və ümid edirəm ki, yaxın bir neçə il ərzində Azərbaycan özünü südlə tam təmin edəcək. Bütövlükdə 50-yə yaxın aqroparkın yaradılması nəzərdə tutulur. Onlardan bir çoxu artıq fəaliyyətdədir.
Ümumi investisiya qoyuluşu 2 milyard manatdan çoxdur. Əgər bu işləri biz özəl sektorla birlikdə görməsəydi, bu investisiyaları heç kim qoymazdı. Çünki dövlət həm güzəşli şərtlərlə müəyyən məbləğdə kreditlər verir, eyni zamanda infrastruktur layihələri həyata keçirir və özəl sektor üçün şərait yaradır. Özəl sektor isə bu vəsaiti təşkil edir. 2 milyard manat kənd təsərrüfatına son bir neçə il ərzində qoyulan vəsait çox böyük vəsaitdir. Və bu aqroparklar, Aqrodairi və Azərsun aqroparkları son 4-5 il ərzində yaradılmışdır. Və bütün ölkə üzrə aqroparklarda çalışanların sayı 7000 ötüb. Yəni bu kəndlərdə yaşayan insanlar üçün də iş yerləridir. Biz daxili istehsalı stimullaşdırırıq, qeyri-neft sektorunu stimullaşdırırıq və mən həm Aqrodairidə, həm də burada Azərsun aqroparkında onları idarə edən şəxslərə tövsiyə eləmişəm ki, azad edilmiş torpaqlarda Qarabağda buna oxşar təsərrüfatlar yaradılsın və bu istiqamətdə ilkin addımlar atılmaqdadır. Bugün Hacı Qabul rayonunda, eyni zamanda Hacı Qabul Sənaye Parkının inkişafı ilə bağlı əlavə göstərişlər verilib, əlavə 5 müəssisə yaradılacaq. 2017-ci ildə mənim sərəncamımla yaradılmış bu sənaye parkı artıq 5 müəssisəyə sahibdir. Onların açılışı bugün olubdur və bu müəssisələrə də 10 milyonlarla manat sərmayə qoyulub. Yəni bu da dövlət tərəfindən irəli sürülmüş təşəbbüsdür. Biz sahəni müəyyən etdik, infrastruktur layihələri icra etdik, bütün kommunikasiyaları çəkdik. Hətta anqarları da dövlət hesabına inşa etdik. Sahibkar da gəlib burada öz sərmayəsini qoyub və müasir səviyyəli mallar istehsal olunur və bu mallar da daxili tələbatı təmin edəcək. Bu müəssisələrin arasında əlbəttə ki, ən böyük müəssisə avtomobil zavodudur və artıq avtomobil sənayesi Azərbaycanda inkişaf edir və bir neçə ölkə ilə bərabər biz bu sahədə çalışırıq. Növbəti mərhələdə lokallaşmanı daha da artırmaq məqsədi gündəlikdə duran məsələlərdən biridir və buna da biz nail olacaq. Yəni, baxın, yenə də o qədər də əhali baxımından böyük olmayan Hacı Qabul rayonunda həm sənaye, həm kənd təsərrüfatı müasir usullarla inkişaf edir, məhsuldarlıq yüksəlir, insanlar işlə təmin edilir və beləliklə bizim gördüyümüz işlər öz praktiki nəticələrini verməkdədir. Cənab Prezident, siz işğaldan azad olunan ərazilərdə aqroparkların yaradılmasını qeyd etdiniz. Ümumiyyətcə, həmin ərazilərdə hansı işlər görülür? İstərdik bu arada məlumat verəsiniz. İndiki mərhələdə burada müxtəlif istiqamətlər üzrə işlər gedir. Həm minalardan təmizləmə prosesi gedir. Burada ən böyük çətinlik ondan ibarətdir ki, Ermənistan tərəfi bizə mina xəritələrini vermir, bundan imtina edir. Halbuki biz dəqiq bilirik ki, onlarda belə xəritələr var. Sadəcə olaraq bu xəritələri verməmək Ermənistanın növbəti hərbi cinayətidir. Müharibə başa çatandan sonra 100-dən çox ancaq mülki vətəndaş yaralanıb və həlak olub, mina xəritələri verilmədiyi üçün. Və bu istiqamətdə işlər davam etdiriləcək, yeni avadanlıq alınır. Mina Təmizləmə Agentliyinin ştat vahidlərinin artırılması ilə bağlı sərəncam verilib və çalışacaq ki, maksimum bütün güclərimizi səfərbər edib mina təmizləmə işləri sürətlə geçsin. Eyni zamanda həm Türkiyədən, həm Rusiyadan bu sahədə köməklik göstərən hərbiçilər də bu işlərlə məşğuldurlar və Azərbaycan Müdafiə Nazirliyində mənim göstərişimlə bir neçə istehkamçı tabor yaradılıb ki, onlar da bu işlərdə fəal iştirak edirlər və ən böyük yəni sahəni məhz Müdafiə Nazirliyi bugünə qədər təmizləyib. Bununla paralel olaraq əsas infrastruktur layihələrinə start verildi. Bu haqda mən dəfələrlə Azərbaycan ictimaiyyətini məlumatlandırmışdım. Azad edilmiş ərazinin elektrik təchizatı hesab edirəm ki, bu ilin sonuna qədər
başa çatacaq. Həm xətlər çəkilir, həm yeni yarım stansiyalar tikilir və Şuşa şəhəri indi tam elektrik enerjisi ilə təmin edilib və hal-hazırda Daşkəsəndən Kəlbəcərə yeni ötürücü xətlər inşa edilir. Bu da çox ağır bir işdir, çünki Muruf dağlarından keçməlidir bu infrastruktur layihəsi. Orada da dağların hündürlüyü 3500 metrə çatır və hələ ki hava şəraiti o qədər də münasib deyil. Qarlar əriməyib. Yol infrastrukturunun deməli yaradılması ilə bağlı bütün istiqamətlər üzrə işlər gedir. İlk növbədə Füzuli-Şuşa yolu, Zəfər yolu, magistral yolumuz, eyni zamanda yaxın gələcəkdə Xoradi-Zəngilan avtomobil yolunun təməli qoyulacaq və Füzuli-Hadrut, Füzuli-Cəbrail avtomobil yollarının tikintisi, Bərdə-Ağdam, Göygöl, Toğanalı, Kəlbəcər yolunun tikintisi artıq başlamışdır. Və bununla paralel olaraq dəmir yolu infrastrukturu da yaradılmaqdadır. Bərdə-Ağdam və Xoradi-Zəngilan-Ağbənd və həmən bu yol Zəngəzur dəhlizinə gəlib çatacaq və artıq cədvəl üzrə işlər gedir. Paralel olaraq vurulmuş ziyanın hesablanması prosesi davam etdirilir. Xarici mütəxəssislər cəlb edilib və bildiyiniz kimi bizim planlarımız Ermənistanı beynəlxalq məhkəmələrə verməkdir. Bunu biz təbii ki edəcəyik və xarici mütəxəssislər bu sahədə bizə köməklik göstərəcəklər. Bizim deməli təbii sərvətlərimizdən qanunsuz istifadə etmiş Ermənistan və onun xarici tərəfdaşları da məhkəmə, beynəlxalq məhkəmə ilə üzləşəcəklər. Çünki qızıl yataqlarımız, mis yataqlarımız, digər təbii sərvətlərimizin ermənilər tərəfindən talanması, qanunsuz istismarı beynəlxalq cinayət hesab olunur. Bu istiqamətdə də hüquqi prosedurlara start verilib, xarici tərəfdaşlar artıq cəlb olunub bu işlərə. Bildiyiniz kimi, birinci pilot layihə Zəngilan rayonunda icra ediləcək, Ağıllı kənd layihəsi. 3 kəndi, 1-ci, 2-ci, 3-cü ağalı kəndlərini bu layihə əhatə edəcək və yəqin ki, yaxın gələcəkdə bu layihənin təməl daşı da qoyulacaq. Mən Zəngilanda olarkən mənə bu layihə ilə bağlı məruzə edildi və indi təməl qoyma mərasimi üçün hazırlıq işləri aparılır. Ümid edirəm ki, gələn il artıq bu birinci pilot layihə icra ediləcək və beləliklə birinci keçmiş köçkünlər, onlardan birinci deməli qrup öz doğma torpaqlarına qayıdacaqdır. Bütün şəhərlərin baş planı hazırlanır. Hesab edirəm ki, ilk növbədə bu Ağdam şəhərini deməli əhatə edəcək və ümid edirəm ki, may ayının sonuna qədər Ağdam şəhərinin baş planının ilkin versiyası təqdim ediləcək və əlbəttə ki, ondan sonra müzakirə ediləcək. O cümlədən Ağdam rayonunun ictimaiyyəti ilə birlikdə və digər şəhərlərimizin baş planları hazırlanır. Kəndlərin bərpasına gəldikdə, burada da biz işlərimizi mərhələlərə bölməliyik. İlk növbədə mövcud infrastruktura yaxın olan kəndləri biz bərpa etməliyik. Bu da təbiidir, çünki həm vaxt baxımından, həm səmərəlik baxımından bu da məqsədə uyğundur. Ona görə Ağdam, Füzuli-Cəbrayıl rayonlarının keçmiş təmas xəttinə yaxın olan kəndlərin bərpası ilə bağlı müvafiq göstərişlər verilib. Xaricdən bir çox təkliflər gəlməkdədir. Bir çox xarici tərəfdaşlarımız Qarabağın bərpası işində fəal iştirak etmək istəyirlər. Biz də əlbəttə ki, bunu alqışlayırıq və xaricdən ilkin təkliflər
gəlməkdədir. Əlbəttə ki, bütün təkliflər təhlil ediləcək, müzakirə ediləcək və biz maksimum səmərələ bu işləri görməliyik ki, azad edilmiş torpaqlara qayıdacaq vətəndaşlar üçün ən gözəl şərait yaradılsın. Bildiyiniz kimi Füzuli Beynəlxalq Hava Limanı tikintisi sürətlə gedir və yaxın gələcəkdə Zəngilan deməli, rayonunda yeni inşa ediləcək hava limanının tikintisinə start veriləcəkdir. Üçüncü hava limanı Laçın rayonunun ərazisində inşa ediləcək. Bu bir qədər sonra baş verəcək. O bölgədə hələ ki qarlar əriməyib. Hava limanı üçün nəzərdə tutulan yerdə indi praktiki işlərin görülməsi mümkünsüzdür. Gözləyirik, yəqin ki, may-iyun aylarında artıq bu istiqamətdə də işlərə start veriləcək. Yəni, gördüyünüz kimi, bütün istiqamətlər üzrə dərhal biz bu işlərə başlamışıq və müharibə başa çatandan dərhal sonra bütün bu işlərə start verildi. Çox böyük, həcmli bir işdir. Çünki mən demişəm, bir də demək istəyirəm, azad edilmiş torpaqların ərazisi 4 Lüksemburqa bərabərdir. Yəni təsəvvür üçün, hesab edirəm ki, bu kifayət qədər aydın mənzərədir. 4 Lüksemburq boyda ərazini biz sıfırdan tikməliyik, qurmalıyıq. Çünki mənfur düşmən bu torpaqlarda hər şey dağıdır, bütün binalar, indi bunu bütün xarici qonaqlar da görürlər. Öz gözləri ilə erməni vəhşiliyini görürlər. Və bu, bizli görülməmiş vəhşilikdir. Dünya tarixində bir çox müharibələr olubdur. Ancaq bu qədər qəddarlıq, bu qədər düşmənçilik məncə dünya müharibə tarixində olmuyor. Hətta ikinci, dünya müharibəsi ilə müqayisə edəndə o vaxt belə vəhşiliyə yol verilmirdi. Dini abidələr dağıdılmırdı. Yəni, bütün bunları biz yaxşı bilirik. Erməni faşizmi bütün ölkələrdə olmuş faşizmlərin ən eybəcəridir. Ən qəddar faşizmdir. Və biz bu müharibədə təkcə öz ərazi bütövlüyümüzü bərpa etməmişik. Biz erməni faşizmini məhv etmişik. Və bu bizim tarixi missiyamızdır. Təkcə Azərbaycan xalqı qarşısında yox, dünya qarşısında erməni faşizmi məhv edilib. Onu məhv edən Azərbaycan xalqı olmuşdur. Və bugün Ermənistanda bəzi revanşist qüvvələr baş qaldıranda bilməlidirlər ki, onların başı lazım olarsa istənilən zaman əziləcək. Biz imkan verə bilmərik ki, erməni faşizmi yenə baş qaldırsın. Biz imkan verə bilmərik ki, Ermənistan yenə də öz ordusunu o vəziyyətə gətirib çatdırsın ki, bizə hansısa bir təhdid olsun. Biz əgər mümkün olan təhdidi təsbit etsək, dərhal onu məhv edəcək. Bunu hər kəs bilməlidir. Həm Ermənistan, həm də onların havadarları. Çünki bu milli müdafiə, milli təhlükəsizlik məsələsidir. Və bununla paralel olaraq biz əməkdaşlığa da hazırıq. Baxmayaraq ki, Ermənistan dövlət səviyyəsində azərbaycanlılara qarşı soyqırımı törədib. Baxmayaraq ki, bütün bizim tarixi, dini abidələrimiz dağıdılıb. Bütün bunlara baxmayaraq biz gələcəyə baxmalıyıq. Biz əlbəttə ki, heç vaxt erməni vəhşiliyini unutmayacaq. Və bugün Ermənistanda böyük hayxaraya səbəb olan hərbi qənimətlər parkının yaradılmasının əsas məqsədi də odur ki, heç vaxt Azərbaycan xalqı unutmasın bu vəhşiliyi. Biz heç vaxt unutmamalıyıq. Heç vaxt biz bunu bağışlamayacaq. Bunu hər kəs bilsin. Amma bununla paralel olaraq biz öz maraqlarını təmin etmək üçün lazım addımları atmalıyıq. Zəngəzur dəhlizinin yaradılması bizim milli maraqlarımıza tam cavab verir və tarixi maraqlarımıza cavab verir və gələcək maraqlarımıza cavab verir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə, daha asan həll edəcəyik. İstəməsə də, zorla həll edəcəyik.
Necə ki, mən demişdim müharibədən əvvəl və müharibə dövründəki öz xoşu ilə rədd olun bizim torpağımızdan. Yoxsa zorla sizi çıxardacaq. Belə də oldu. Zəngəzur dəhlizinin taliyi də eyni olacaq. Bizim əsas rəqibimiz zamandır. Çünki dəmir yolunun çəkilişi, avtomobil yolunun çəkilişi vaxt tələb edir. Ona görə bütün güclər səfərbər edilib ki, bu layihə icra edilsin və beləliklə 101 il bundan əvvəl bizim əlimizdən alınmış Zəngəzura Azərbaycan xalqı qayıdacaqdır. Cənab Prezident, hərbi qənimətlər farkının əsasında siz Azərbaycan ərazisində atılan İskəndər M raketi barədə danışdınız və dediniz ki, bununla bağlı Rusiyadan cavab gözləyirsiniz. Bununla bağlı bir cavab gəldimi? Bu sözləri deyəndən sonra ertəsi gün Rusiya Müdafiə Nazirliyi Azərbaycan Müdafiə Nazirliyinin məktubuna cavab göndərmişdir. Mən bu cavabla tanış oldum və Azərbaycan xalqına hər şeyi olduğu kimi deməliyəm. Çünki bu çox ciddi məsələdir. Bu sıradan olan məsələ deyil. Ona görə burada hər hansı bir məhfiliyə yol vermək olmaz. Cavabda göstərilmişdir ki, Rusiya tərəfi balistik raketlərin buraxılmasını müəyyən etməmişdir. Bu, əslində, bizim məktubumuza olan tam cavab deyil. Çünki bizim məktubumuzda əsas sual ondan ibarət idi ki, İskəndər M raketləri ixrac üçün qadağan edilən və ölümcül İskəndər M raketləri Ermənistanın əlinə necə düşür? Axı, bu mümkün deyil. Bunun iki yolu var. Ya qaçaq malçılıq yolu ilə, ya da ki, beynəlxalq normaları, qaydaları pozmaq yolu ilə. Çünki Ermənistan ordusunda ancaq İskəndər E, yəni export, ixrac variantı ola bilər. Onların arasında böyük fərq var. İskəndər E raketlərinin atəş məsafəsi 280 kilometrdir. İskəndər M raketlərinin, onlar daha uzaq mənzilli raketlərdir. Burada məsafə 500 kilometrdir. Yəni Ermənistan ordusunda İskəndər M raketləri ola bilməzdi. Və bunun ancaq iki yolu var. Başqa yol ola bilməz, çünki heç bir başqa ölkədə bu raketlər yoxdur. Bax, bu suala bizə cavab verilmədi. Və biz bu cavabı gözləyirik. Azərbaycan xalqı gözləyir. Biz özümüz bir çox məsələləri özümüz üçün aydın etmişik. Biz bilirik nə vaxt bu raketlər atılıb və nə üçün atılıb, ancaq bizə rəsmi cavab verilməlidir. Ermənistandan bu raketləri bizə atan Ermənistandan və Rusiyadan bu raketləri Ermənistana verən yaxud da ki, qanunsuz yollarla Rusiyadan bu raketlər uğurlanaraq çıxarılan İskəndərdir. Bu suallara cavab yoxdur və əlbəttə ki, bu xoşa gələn vəziyyət deyil. Rusiya ilə Azərbaycan arasında strateji tərəfdaşlıq əlaqələri vardır. Və Rusiya sülh məramlı qüvvələri Azərbaycanın razılığı ilə bizim torpağımıza, Qarabağa, Xankəndiyə və ətraf yerlərə gətirilibdir. Və biz hesab edirdik ki, bu yeni əməkdaşlıq formatı bizim əlaqələrimizi möhkəmləndirəcək və əslində möhkəmləndirməlidir. Ancaq İskəndər M raketlərinin Şuşa şəhərində tapılması və bu məsələ ilə bağlı bugünə qədər bizə tam cavabın verilməməsi əlbəttə ki, Azərbaycan xalqında və Azərbaycan rəhbərliyində haqlı olaraq təəssüf və təəccüb hissi oyadır. Biz ümid edirik ki, bu məsələ aydınlıq gətiriləcək. Strateji tərəfdaşlar arasında münasibətlər səmimi olmalıdır. Azərbaycan bütün strateji tərəfdaşlarla həmişə səmimi olub, həmişə öz sözündə durmuşdur, öz sözünü yerinə yetirmişdir. Üçtərəfli bəyanat da Azərbaycan tərəfindən tam icra edilir. Və biz ümid edirik ki, bu məsələyə İskəndər M raketləri ilə bağlı məsələyə aydınlıq gətiriləcək.
Çünkü onlar indi qənimətlər parkında nümayiş etdirilir. Bunu inkar etmək sadəcə olaraq mümkün deyil. Hər halda biz öz prinsipial mövqeyimizi bundan sonra da nümayiş etdirəcəyik. Azərbaycan xalqı bütün vacib olan məsələlərlə bağlı dolğu məlumat alacaq. Necə ki, bugünə qədər alıb, necə müharibə dövründə tam həqiqəti mən demişdim Ermənistandan fərqli olaraq. İndi isə Ermənistan rəhbərləri susurlar. Onlara sual veriləndə ki, siz İskəndər M raketlərindən istifadə etmişsiniz, susurlar. Ağızlarına su alıblar. Halbuki biz bilirik ki, necə atılıb, nə vaxt atılıb və daha çox şey bilirik. Və bir şey də deyə bilərəm, bir halda ki, Rusiya mətbuatında İskəndər M raketləri ilə bağlı cəfəng versiyalar irəli sürülür. Mən bunu sadəcə olaraq təsadüfi versiyalar hesab eləmirəm. Çünki hətta o versiyalarda düzdür, bu mətbu orqanları tərəfindən irəli sürülür. Ancaq hər halda burada biz hansısa sistemli yanaşma görürük. Ki, güya ki, Azərbaycan Türkiyə ilə birlikdə bu İskəndər M raketlərinin qalıqlarını Suriyadan gətiribdi və Şuşaya qoyubdu. Və bu, bizə qarşı açıq ittihamdır. Bizi nədə ittiham edirlər? Saxtakarlıqda. Bir adam deyə bilər ki, Azərbaycan nə vaxtsa saxtakarlıq eləyib. Yox, biz yüzlərlə saxtakarlıqlarla üzləşmişdik. Riyakar faktlarla üzləşmişdik. Vədlərin yerinə yetirilməməsi faktlarla üzləşmişdik. Amma heç vaxt biz belə saxtakarlığa yol verməmişik. Və nə üçün biz bunu edək? Bunun məqsədi nədir? Biz indi noyabrın 10-da imzalanmış bəyanatının icrası ilə məşğuluq. Biz bölgədə sülhün əbədi olmasını istəyirik. Biz təhlükəsiz tədbirlərini gücləndiririk. Nə üçün biz bu təhribatı törədik? Və bizi bunda ittiham eləyənin gərək 1% vicdanı olsun. Ona görə istərdim ki, bu məsələ aydınlıq gətirim. O ki, qaldı qaçaq malçılıq versiyasına. Bu, əlbəttə ki, araşdırılmalıdır. Çünki müharibə dövründə qaçaq malçılıqla Rusiyadan Ermənistana külli miqdarda silahlar göndərilmişdir. Və Rusiya tərəfi ən yüksək səviyyədə və bütün səviyyələrdə, adiyyəti qurumlar səviyyəsində bu məsələ ilə bağlı Azərbaycan tərəfindən məlumatlandırılmışdır. Hətta biz Beynəlxalq Aviasiya Təşkilatı olan ICAO-ya rəsmi məktublar göndərmişdik. Və o məktublarda deyilmişdir ki, biz dəqiq bilirik ki, və reyslərin nömrələrini də vermişdik, yazmışdık, dəqiq bilirik ki, bu təyyarələrlə, sərnişin təyyarələri ilə Rusiyadan Ermənistana silahlar gətirilir. Silahların növlərini də göstərmişdik. Ancaq ICAO-dan baxmayaraq ki, dəfələrlə belə məktublar müharibə dövründə göndərilmişdi, heç bir cavab gəlməmişdir. Amma biz dəqiq bilirik ki, sərnişin təyyarələri ilə bir erməni silah alverçisi David Galstyan Rusiyada oturub, Rusiya hərbi zavodlarından qanunsuz yollarla silahları alıb, o silahların pulunu Rusiyada fəaliyyət göstərən erməni oliqarxları ödəyib, Abramyan Karapetyan, bu cinayətdir və onlar bu cinayətə görə cinayət məsuliyyətinə cəlb edilməlidir və müxtəlif yollarla bu silahlar qaçaq malçılıq yollarla Ermənistana göndərilmişdir və biz onu da Rusiya tərəfindən bildirmişdik ki, David Galstyan keçmiş Ermənistan Müdafiə Naziri Tanayanın biznes şərikidir və onlar bunu eyni zamanda qanunsuz qazanç kimi eləyirlər və təsadüfü deyil ki, acı məğlubiyyətdən sonra Ermənistan Müdafiə Naziri, hansı ki Azərbaycanı yeni müharibə ilə hədələyirdi, vəzifədən çıxarıldı və onun biznes şəriki David Galstyan həbs olundu və Ermənistanda indi istintaq aparılır və əgər istintaq ədalətli aparılarsa, bax-bax, dediyim bütün faktlar üzə çıxacaq. Bizdə faktlar var və lazım olarsa
biz bu faktları açıklamaya hazırız. Benim dediğim sözler değil, faktlardır. Kaçak malçılık olup, sernişin tereleriyle silah taşınıp, bu ümumiyyətcə qanuna zidd bir əməldir. Eyni zamanda Rusiyada yaşayan erməni oliqarxlar, həmən bu Karapetyanla Abramyan, onlar bir yük təyyarəsini almışlar. Çünki Ermənistanda yük təyyarəsi yox idi, silahları daşımaq mümkün deyildi. Müharibə dövründə bir yük təyyarəsi almışlar və o yük təyyarəsi ilə silahları qanunsuz olaraq Ermənistana aparırlar. Yani biz birçok şeyleri bilirik. Sadece olarak lazım olan vaxtda ve məqamda bazı şeyleri açıqlayırıq ve bugünkü məlumat Azerbaycan ictimaiyyatına ilk defadır ki çatdırılır. Böyle məlumatlar bizde çoktur. Ona göre hesab edirəm ki bizimle de bütün tərəfdaşlar səmimi davranmalıdırlar. Çünkü səmimiyyət ve dostluk bu karşılıklı olmalıdır. Cənab prezident, çox sağ olun. Sağ olun.